İri miqyaslı idman yarışlarının keçirilməsinin ölkəyə faydaları adlı beynəlxalq konfransda Bakı Şəhər Halqası Əməliyyat Şirkətinin icraçı direktoru Arif Rəhimov isə yarışın Azərbaycan iqtisadiyyatına gətirdiyi faydalardan danışıb və bildirib ki, Formula 1 üzrə Azərbaycan Grand Prix-si ilə əlaqədar hər il ölkədə 10 min yeni iş yeri açılır. Arif Rəhimov böyük tədbirlər zamanı ekoloji vəziyyəti də nəzərə almanın vacibliyini bildirib və qaydalara riayət etməyin önəmini vacib hesab edib. Qeyd edək ki, bu il Formula 1 üzrə Azərbaycan Grand Prix-si iyunun 5-7-sində keçiriləcək. Daha öncə ekoloji müdafiə sayəsində gördüyümüz işlər olub. Bugünə qədər ağacların əkilməsi ilə yanaşı, bir sıra təşəbbüslərin reallaşmasında iştirak etmişik. Eyni zamanda Bakı Şəhər Halqası olaraq, UEFA və Azərbaycan Futbol Federasiyaları Asosiasiyasının bu istiqamətdəki təşəbbüslərinə qoşulmaqdan məmnunuq. Formula 1 olaraq bu tədbirdə olmaqdan da məmnunuq.